Qala hasarları içərisində 24 bina hərbi məqsədlər üçün, həmçinin poç, xəstəxana fəaliyyət göstərirdi. Qalada olan Xan məscidi 1827-ci ildə bəzi dəyişiklər edildikdən sonra qarnizon kilsəsinə çevrilmişdi. Şəhər dağ çeşmələrindən saxsı lülələrlə axıdılan su ilə təmin olunurdu. Yaşıllıqlara qərq olmuş şəhərin gözəlliyi şəhərə gələnləri valeh edirdi. Qala məhəlləsi. Elə adından da göründüyü kimi qalanın yerləşdiyi məhəllə. Vaxtı ilə Şəki iki məhəllədən ibarət olur. Xan sarayı, qala, idarə etmə orqanların yerləşdiyi, ticarət mərkəzlərinin yerləşdiyi qala məhəlləsi və hal-hazırda yuxarı baş qoruq ərazisi sayılan şəhərin yuxarı hissəsi, yuxarı baş məhəlləsi. Məlumat üçün bildirmək istəyirəm ki, yuxarı baş tarix memarlıq qoruğunda nəinki tarix memarlıq abidələri, təbiət abidələri ilə zəngindir. O həm də ulu əcdadlarımızdan bizə miras qalmış məhəllələrlə də deməli öz tarixi əhəmiyyətini kəsb edir. Bu məhəllələri saymaqla qutaran deyil. Və hamısı bir-birinə öz adlarına uyğun, yəni orada keçirilən hər hansı bir işlərə uyğun adlar olmuşdu o dövrdə və bu məhəllə adları dövrümüzə kimi gəlib çatmışdı. Və həmin məhəllələrdən bugün mən sizə danışacağım məhəllə Qala məhəlləsi, yəni həm də buna Bazar Düzü məhəlləsi də deyirdilər. Deməli, o vaxt indiki 5-ci, 7-ci rayonları və 11-ci rayona kəsişdiyi yeri Bazar Düzü məhəlləsi əhatə edir. Bu qala məhəlləsində bilirsiniz ki, bütün o vaxt dini ayinlər, bütün tədbirlər də burada keçirilirdi və qala məhəlləsinin bir tərəfdə Xan məscidinin qabağında yerləşdiyindən, yəni orada da xüsusi səliqə, səhmana, xüsusi davranışa, xüsusi qiymət verirdilər ki, yəni yaxından, uzaqdan gələn alıcılar aldıqları əşyaları apardığı zamanda burada narazı getməsinlər. Yəni bu bazar başı Qala Düzü məhəlləsinin insanlara, istər yerli vətəndaşlara, istərsə də kənardan gələn vətəndaşlara alqı-satqı vaxtı xüsusi bir zövq verirdi. Böyük Rus şairi Puşkinin müasiri və dostu Rayevski öz qohumlarına yazırdı ki, mən Şəki xanlığının mərkəzi Nuxanın yaxınlığında düşərgədəyəm. Nuxa gözəldir, bu baxça sarayın yüksək pilləsidir. 19-cu əsrin ortalarında kar hakimiyyət orqanları şəhəri idarə etmək üçün onu iki hissəyə böldü, Şəki və Qışlaq. Şəhərin ən abad küçəsi isə baş küçə, Şeytan Bazar idi ki, bu küçələrə daş döşənmiş, işıqlandırılmışdır. Hələ 1874-cü ildə qala məhəllədə bulvar salınmışdı. Qədim Şəkinin özünə məxsus təkrarsız gözəllikləri onu ziyarət edən bir çox səyyahların və digər qonaqların yaddaşında əbədi qalmışdır. Bazarlara gələnlər adətən həm mallarını satırdılar, həm özləri istədiyi əşyanı alırdılar və günlərini də yaxşı keçirirdilər. Şəkinin milli mətbəxini də dadırdılar və buna görə də bu bazar o dövrdə ən məşhur bazarlardan biri olub. Qala düzündə də o vaxtın bütün təntənəli mərasimləri, tədbirləri qala düzündə, qala məhəlləsinə keçilib. Hal-hazırda biz Şəkimizin qədim məhəllələrindən birindəyik. Qədim bir məkandır dayandığımız bu məkan. Həm Bazarbaşı məhəlləsi, həm Qullar məhəlləsi, həm də Davdağanlar məhəlləsinin qovuşduğu bir yer. Şəki milyonçularından, Şəki xeyriyyəçilərindən, Şəki ziyalılarından biri olan, xalqın yaddaşında yaşayan Məmməd Sadıq Əliyevlərin Qullar məhəlləsində ata-baba ocağı olsa da, hal-hazırda pedagoji kolleş kimi fəaliyyət göstərən mülklərin sahibi Məmməd Sadıq Əliyevin doğulduğu məkan. Bu küçə isə Azərbaycan xanəndə sənətinin görkəmli sənətkarı, Azərbaycanın görkəmli xanəndəsi Ələsgər Şəkili 1886-cı ildə bax gördüyünüz bu balaca daxmada dünyaya gəlmişdir. Hal-hazırda onun varisləri bu evdə yaşamadığına görə
biz bu məkanla sizi yaxından tanış edə bilmirik. Qumlar məhəlləsi. Qədim türk dilli bulqarların, peçeneklərin və qıpçaqların tərkibində olmuş kul tayfasının adındandır. Respublikamızda Ağdamda, Qusarda, Bərdədə, Balakəndə bu adda kəndlər qeyd alınmışdır. Gürcüstanda Ağqullar, Dağıstanda Qullar, Qərbi Sibirdə Qullar, 16-cı əsrdə Qazan xanlığında Kul və başqa toponimlər qeyd alınmışdır. Şəkidə də bu adda qədim bir məhəlləmiz, Qullar məhəlləsi var. Məhləm, mən deyirəm ki, mən yaşımda Danavoyda da var olar hələ. Tam şeydir, dağdağanlar şükəsi oldu bura. Ondan sonra bir daha deyəcək də çoruqlarda dağdağanlar şükəsi oldu. Dağdağan ağa çox olduğuna görə bura dağdağanlar məhləsi deyirlər. Ona görə yolun başında meçid var. Meçidin mollası oldu, molla Məhəmməd. Sonra burada oldu bulaq, Lələli bulağı. Lələli bulağı deyir də bütün rayon məhlədə, məhlə hamısı oradan su doldurubdur. Sonra bu küçəyə gedirsən, çıxırsan Şəkil Ələsiyyən öyünə. Şəkil Ələsiyyən öyündən gedəndən sonra gedib çıxırsan Əliyevlərin öylərinə. Əliyevlərin. Oradan baş qarı qalxanda ora deyirlər Qullar məhləsi. Nəyə görə bura Qullar məhləsi deyirlər, onu biz bilmirik. Türkiyədən gələn qullar olubdur, nədirsə bura vabşı Qullar məhləsi deyirlər. Bura Qullar məhləsi deyirlər. Qullar məhləsi deyirlər. Peyc məhləsindən yuxarı, bazar başından yuxarı bir sözünə burada olan varlılar öydə qul saxlayır. Onlar ləğv olanı hamısı geyib, onlar qalsın, indi aldı qalxdı Qullar məhləsi. Burada ayrı qalan şeylər mən deyə bilmirəm ki, görməmişəm, bilmirəm. Mən də yaşlı adamlara eşidən nəyə deyirəm. Yaşlı adamlara eşidmişəm. Məhlədə 7-8 dənə varlı oldu, hazırlardaşlar da. İndi onlar olur. İndi qalsın, hamısı sağlar qıbır alınmaz.